Bu gün Qara Gemli adamımda iki fərqli uyğun büdcə alınabiləcək motosikletlərin fərqini izah edəcəyəm. Bajaj Pulsar RS 200, Yamaha R15. Gəldik. Dostlar, uyğun büdcəyə dediyim, yəni yeni başlayanlara əsasən nəzərdə tutulmuş bu markaların, bu modelləri alıb sürə bilirik. Rahatlıqla bu gün sürə bilirik. Yəni Başajında satışı var, Yamaha-nda satışı var Bakıda. Yəni R15-lərin də istədiyimiz kimi ala bilərik. Sadəcə olaraq izləyicilərimizin ə, aşırı dərəcədə verdiyi bir sual var. Bunu alım yoxsa bunu alım? Kimi belə bir ə, arada qalmışsınız? Tərəfsiz şəkildə biz bir dənə müqayisə eləyəcəyik. Hansının at gücü çoxdur, hansının çəkisi çoxdur, hansını idarə etməsi daha rahatdır, hansı daha ucuzdur, hansı da fərqlərini bir-bir izah eləyəcəyik. Birinci növbədə demək istəyirəm ki, qi qiymət olaraq ə, eyni klassa aidddi bu markalar, bu modellər. İkisi də orijinal markalardı. Yəni ə, Çindəki podval malları ilə bir tuta bilməyəcəyimiz bir mallardı. Yəni Bajaj bildiyiniz kimi dünyaya satır. Yamaha bildiyimiz Yamahadır. Yəni R15 ə, Hindistan yığımı olsa da, mən keçən videoda Hindistan, Hindistanpress humoristik zarafatlar eləmişəm. Bəziləri xətinə dəyir ki, bəs Hindistanın yeri deyirsən. E, belə deyək də, insanlar videoları izləyərkən sıxılmadan izləsinsin. Yəni biz heç bir halda demirik ki, bu pisdir, bu yaxşıdır və ya bu pisdir, bu yaxşıdır. Qardaş, sən zaten nə alırsansansa, nəyin varsa özünün, o ən gözəlidir də da. Yəni bir müddət alacaqsan, sürəcəksən, daha sonra daha yaxşısını alacaqsan. Əsas odur ki, iki təkərin üzərində ol, sür və təcrübə yığ. Getdik texniki göstəricilərinə. Hindistanda yığıma həyata keçirilən bu motosikletdən bu markaların modellərinin, yəni Bajajın ümumən Hindistan brendi olduğunu bilirsiz, Yamaha isə Yapon brendidir və Hindistanda R15-i yığdırır. Bu ıı, markaların arasında xırda para fərqləri var. Nələrdir? Məsəl üçün Bajaj 24.5 at gücü hasil eləyə bilir. 9750 RPM-də bu at gücünü bizə verə bilir. Çünki e, bir tərəfdən də Bajaj 199.5 kub santimetr mühərrikə malikdir. Yəni CC olaraq 199.5 200 CC-dir. Yamaha tərəfində isə 155 CC-li bir motor bloku görürük. Dörd zamanlı ikisi də inyektor, su soyutmalı mühərriklərə sahibdir. Mühərrikimizdə bizə hasil olunan at gücü isə 10000 RPM-də 18.6 at gücüdür və bu at gücü hesabı ilə Bajaj öndədir. Həm kubunun yüksək olması, həm də at gücünün çox olması ilə öndədir. Yamaha tərəfində ə, belə bir ümumiyyətlə Azərbaycanda ə, artıq bilirsiniz də 50 km/saat sürəti keçən hər bir iki təkərli bütün nəqliyyat vasitələrinə sürücülük vəsiqəsi artıq tələb olunmur. Yamaha tərəfi biraz at gücünnə və torkdan aşağı geridə qalır daha doğrusu. Gəlirik növbəti bizim matosketlərimizin texniki tərəfdən ikisi də hər bir brend ön və arxa ABS sistemi ilə təchiz olunub. Yəni hər bir alda ikisini də sürmüşəm və sırf sürüb sizin üçün üzərində sürərkən də incələdiyim videoları paylaşacağam. İkisinin də ABS-i yetəri qədər qəşəng saxlayır. Ön və arxa ABS-lə təhsil olunmuş bu markalar rəqiblərindən heç də geridə qalmırlar. Məncə hətta bəzi rəqibləri var ki, onlara belə çoxdan üstələyiblər. E, bu cəhətdən ikisinə də mən e, OK verirəm. İkisində ABS-i normaldır, ikisində qəşəng e, dayanmağı var. Keçirəm motosikletlərimizin e, çəkilərinə. Yeni başlayan biri üçün önəmli olan şeylərdən biri də çəkidir. Motosiklet nə qədər ağırdırsa, onu idarə etmək bir o qədər də biraz daha çətin gəlir insanlara. Təbii ki, bu biraz ə e, belə deyim, praktika ilə gələn bir şeydir. Təlimlərə iştirak edib yavaş-yavaş sürüb, sürdükcə o çəki sənə az gəlir. E, Yama tərəfimizdə çəkimiz e, 145 kilodur. Bacaj tərəfimizdə isə yenə bu hindili alimlər biraz ağırlıqları ilə bizi məyus edirlər. Yəni 166 kilo çəki mənəcə biraz çoxdur. Çünki sən orada 45 at gücü əla, 45 s e, isə əlavə eləmsən, kub əlavə eləmsən, amma ortuya Yamahadan 20 kilo əlavə çəki qoymusan. Bu tərəfdən mənə görə Yamaha çox avantajlıdır. Çünki Yamaha kubunda və at gücündə itirdiyini çəkidə bərpa eləyib. Yəni çəkisi azdır. Mən düşünürəm ki, yarışdırsan, bir videoda məm yarışda da bilərik. Yarışdırsa mən düşünürəm ki, Yamaha ilə Bajaj təxmini eyni sürətlərə qala biləcək gücdədirlər. Çəkilərinə baxanda Yamaha-nın avantajı var və daha rahat idarə olunur. Masoqetlərin oturacaqlarının yerdən yüksəkliyinə gəldikdə isə 1135 mm Yamahadadır, 1114 mm isə Bajajdadır. Bir balaca Yamaha daha agressiv, yəni quyruğu var, biraz daha dikdir. Yəni boy cəhətdən biraz daha ayağınız burada tam yerə çatmaya bilər, amma bajajda çatacağına əminəm. Bu da mən düşünürəm ki, o qədər də bir böyük bir fərq deyil. Keçək təkərlərə. Belə bir təkər bazası bizi qarşılayır. Yamaha-da da, bajajda da ölçü 100 180 17-dir ön təkərlər. Amma arxa təkərlərə gəldikdə isə Bajaj-da 130 70 17-dir. Yamaha-da isə 140 70 17-dir. Yəni burada da arxa təkərim enli olsun fikri ilə yanıb tutuşan dostlarımız e, 150-yə qədər qaldıra bilərl bu təkərin enliliyinin məndə təkər enliliyinin bir prinsipə salmıq, amma sayırsansa da Yamaha-nda burada avantaajlı edirik. Keçək mənim ən əsas iliştiyim şeylərə design görünüş. Bajajda bir şirinlik var. Yəni Bajajda bir tombiklik var belə. Topuş mopuşdur. Yəni burada belə yanaqları var burada. Bu Bajajın gözüdür, bu qaşıdır. Yəni bir insan sifətinə oxşadıblar bir az. Bajajda biraz irilik var, həcm var. Yəni baxırsan ki, məsələn o plastiklərin belə formalni biraz böyük olmağı. Amma bu Bajaj şirkətinin Dizaynerlər bilirsiniz də illər öncə bütün dizaynerlər işdən qovluqları üçün ilk gün yaratdıqları dizaynlara sadiq qalaraq ondan gedirlər. Yəni heç bir dəyişiklik eləmir də adamlar. Allah dəli olursan ki, bu boyda zavodsuz. Yəni adamlar bilirsən də istəsələr satır, istəsələr satır, vəsö. Sıradanlaşdırıblar dizaynlarını. Mən bunu çox qınıyıram. Yəni bunu hətta mən bəyənmirəm. Amma Yamaha tərəfinə üst tutduqda belə bir aqressiv dizayn qarşılayır bizi. Bu aqressiv dizayını Yamaha nəyə borcludur? Bilirsiniz ki, Yamaha-nın təcrübəsi, yəni böyük silsidə, böyük kubda, böyük təcrübələri var. Məsəl bacajın yoxdur, çünki bacajın 400 kubdan o tərəfə hələ ki görməmişik. Yamaha-nınma R6-sı var, Yamaha-nınma R1-i var. Möhtəşəm dizayna sahib olan bu yaponların ordakı minlikdə, 600-lükdə olan dizaynını bir prototip kimi 150 kubuna adam elə bir dizayn qoyub ki. Bu prototip kimi baxanda qıraxdan cəlbedici görsənir. Qardaş, mataslet deyim, yəni vid olaraq belə bir şey olardı. Yamaha R3-dən götürülmüş, təzə R3-lərdən götürülmüş bu işıqların, faraların bu belə aqressiv baxmağı olsun. Məsəl üçün rulun yüksəkliyi o qədər də yüksək deyil. Bu gördüyümüz şüşədən aşağıda durul, görünmür. Amma bu bajajda buna bax bir dənə qardaş, hara qaldırırsan? Yəni buna chopper rulu qoyub belə sürdü ha. Yəni bu ucu ona gedir çıxır. Yəni bu qədər məncə, mən başa düşürəm. İndi deyəcəksiniz ki, onlu sürəndə adam daha çox yorulur, bunu sürəndə daha belə rahat. Mən başa düşürəm. Amma bunların stili, yəni raising tərzi motosikletdi də. Məsələn, yarış tipli biraz daha streetə oxşadıblar. Eresin də zaten mənasıdır. Racing Street. Yarış tipli şəhər motosikleti. Kərdə sürəcəyim motosiklet. Amma nə olur olsun, bu gün dizayna xal versək, 10 xaldan 9-u verərəm Yamaha-ya, 5 xal verərəm Bajaj-a ki, inciməsinlər də, bacar yəni xatirlərinə dəyməsin. Yəni bu dizayn cəhtdən də mənə görə Yamaha avtanajdadır. Yamaha-nın dizaynerlərinə söz ola bilməz. Bajaj-ın dizaynerləri yoxdur. tip yoxdur. Pul verməmək üçün yana çıxadıblar hamısını işlətdi. Növbəti fərqə gələk. Deməli, Yamaha tərəfində 11 litr yanacaq çanının tutumu ilə qarşınızdayıq. Bajaj tərəfində isə 13 litr. Mənə görə Mataskılın çanının tutumu böyük olması avantajdır. Yəni ə, ən uzundan da bir elə bir rayonun ucuqar rayonuna falan gedə bilərsiniz, harasa bir yerə səyahət edə bilərsiniz. Yanacaq çanı nə qədər çox olsa, biraz daha adam özün rahat hiss eliyir. 13 litrlə göstəricisi normaldır. 11 litrlə də təbii ki, bu motosiklə uyğun çəki hesablanıb, yanacaq çəki hesablanıb. Bunlar artıq biraz daha işin elimi tərəfidir. İndi keçək göstərgə panellərimizə. Bajaj və Yamaha görə bizə göstərgə panellərində nə verir? Yəni pri borda bizə nə verir? Deməli, belə bir kilid açdığımız zaman belə bir ekran bizi qarşılayır. Biraz daha e, sancı ucuz variantlı bir ekran kimi gəldi mənə. Burada RPM limiti var. Neutralın işığı, akkumulyator, hərarət, yağ, inyektor, bacajın loqosu, Bluetooth oxşayan loqosu, ABS işığı, benzinin bizdə burada kubiklərlə göstərir. Odometr neçə kilometrə ol getdiyini göstərib, spidometr sürətimizi göstərir. Saatimiz filan belə də hər şeyi. Yəni mən belə baxıram ki, bunda hər şey var, bir dənə şey yaddan çıxıb. Skorçu göstərmir, qardaş. Bir dənə skorçu göstərməyi yoxdur qalan hər şeyi var. Yəni pis deyil, funksionallıq olaraq doludur. Amma Yamaha nə deyir bu məsələyə? Gəlin ona baxaq. Yamaha tərəfində isə belə bir dənə bizi ekran qarşılayır. Ağ-qara, tam belə deyək, digital bir dənə ekran qarşılayır bizi. Burada bizim görürsüz sol ən yuxarıda birbaşa skor göstəricimiz göstərir. Neytralımız, injektorumuz, hərarətimiz, yağımız, uzaq-yaxın işığımız, AB-sin işığı və dönmə işıqları ilə təchiz olunub qraf panel. Ortada isə bizim takometrimiz, benzin göstəricimiz, odometrimiz, spidometrimiz. Yəni bunda mən düşünürəm ki, hər şey var. Bacajda olmayan bir dənə şey əlavə bunda var ki, Yamaha Scorusa da göstərir neçə skor olduq göstər. Yəni yeni başlayanların əksəriyyətinin ilişdiyi biraz takıldığı bir mövzudur bu. Amma ə, buna görə də Bajaj-dan üz döndərməyə dəyməz. Amma göstərək, Yapan üçün yenə də səsimizi Yamaha müəlləmə veririk. Son olaraq sürüş dinamikası, rahatlıq baxımından Bajaj-ın yəni sürüb öz təcrübəmə əsasən deyirəm, Bajaj-ın biraz daha mənə rahatlığı Yamaha-dan daha çox gəldi. Sanki bajajın dönməsi, oturması, müəyyən şeylər var ki, rahatlıq, konfort cəhətdən Yamaha-dan daha mənə rahat gəldi. Biraz daha Yamaha-nın amortizatoru yumşaq ola bilərdi. Biraz daha müəyyən şeylə fərqli ola bilərdi, amma təbii ki, bunlar spesifik belə deyək, xüsusiyyətlərdir. Biri rahatdır, biri amma yaxşı dönür. Məsələn, bu Yamaha-nın döngəsi bu bajajda yoxdur. Bu bajajın konfortu bu Yamaha-da azdır. Müəyyən fərqliliklər var. Amma bu qiymətə alınmazmı? Alınar. Özü də necə alınar? Ha, belə gedib kəşdə alınar, kreditlə də alınar. Çünki bu günümüzdə bu dizaynda, bu dizaynda və bu keyfiyyətdə başqa da bir şey tapa bilməyəcəksiniz onsuz da. Əgər ki yarış tipli bir motosiklet almaq istəyirsinizsə. Yəni düşünməyin, öncəliyinizi verin. Bu işi öyrənin, həvəslə, maraqla Yollarda nə qədər çox biz Bajaj, Yamaha, Honda, Kawasaki, Suzuki heç bir fərqi yoxdur. İki təkərlili nəqliyyat nə qədər çox görürüksə, o qədər bu iş böyüyür deməkdir. İnsanlar artıq bu matasikletlərə hörmətlə yanaşmaqları deməkdir. Bizim bu işdə çəkdiyimiz əziyyətin səbəbi bu işi mədəniyyət kimi formalaşdırmaq və bütün insanlara anlatmaq ki, biz həqiqətən bir naqlı yatırırıq və həqiqətən biz də insanıq. Biz də sürücülük mədəniyyəti nədir, qaydalar nədir, biz də bunları bilirik və heç bir avtomobil sürücüsü çox xahiş edirəm, motosikleti görərkən motosikleti yol ayırsın, yəni ən azından biraz hörmət saxlasın, ən azından e, düşünsün ki, bizim burada maşında olan təhlükəsiz e, vasitələrimiz yoxdur. Yəni bir kəmərimiz yoxdur, bir hava şarlarımız, airbaglərimiz yoxdur. Biz bu işi sevdiğimiz üçün, bu Matskibu nəqliyatı sevdiğimiz, aşiq olduğumuz üçün aramızda məni izleyen uşaqlar var ki, mən bilirəm. Gecələr yatmırlar, Matski sevgisi ilə yanıp tutuşurlar. Və uşaqlar, sizə bir dənə də məsləhətim odur ki, çalışın, vuruşun, əlləşin, ən pisini alın. Mənim tərifləmədiyim, həmathsfı bretlər var, ən pisidir. Ya yəni nə alırsan al, təki nəsə bir şey olsun səndə önəm verəcəyin şeylər güvənlikdir. Tormozu düzgün tutsun. Biraz keyfiyyət olsun ki, ustalarda qalmayasan. Amma ilkin başlayırsansə, büdcən azdısə, amma yenə də başlayacaqsansə, bunlardan birini almaq olar. Mən Yamaha da sür sürmüşəm, bajajda sürmüşəm, ikisini də alaram, ikisində sürərəm. Bez problem. Amma o pislədiyim videolara da çox takılmayın, hə? Yəni mən pislədiyim şeylər varsa da, gördüklərimin yaxşısını da pisində deməliyəm. Bu mənim tərəfsiz olduğumu bildirir. Bu videodan bu qədər. Bajaj RS 200 və Yamaha R15-in müəyyən fərqliliklərini bildiyimiz qədərilə danışmağa çalışdıq, izah eləməyə çalışdıq və ıı, aramızda motosiklet sevgisi ilə yanada tutuşan gənclərə bir də qəşəng sözlərimi izah elədim. Yəni mübarizə aparın, ailələrinizi razı salın, təlimə gedin, ailələr də görsün ki, gediz təlimdə müəyyən şeyləri həqiqətən keyfiyyətlə öyrəndiniz. Daha sonra yaxşı geyimlər alın, daha sonra isə belə dizaynı qəşəng Belə də keyfiyyəti qəşəng, dizayni adama oxşayan motosikletlər alın, sürün. Yollarda bir-birimizə salam verməyi, yollarda bir-birimizə, eee, nə bilim, siqnal verməyi unutmayaq. Qarageyimli adamdan bu günlük bu qədər. Sağ olun, dəstək olun. İzləmədə qalın.